Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. İranda təyyarə qəzaya uğradı. Ölənlər var. Bakı Dövlət Universitetinə yeni təyinat. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Parisdə yenidən bir araya gələcək. İndi isə daha ətraflı. İranda təyyarə qəzası baş verib. Qəza bu gün səhər saatlarında paytaxt Tehranın yaxınlığında Sefadeş bölgəsində baş verib. Məlumata görə qəzayı uğrayan Boeing 707 tipli kargo təyyarəsi olub. İranda təyyarə qəzası baş verib. Qəza bu gün səhər saatlarında Tehran yaxınlığında olub. Məlumata görə qəzaya uğrayan Boeing 707 tipli kargo təyyarəsi olub. Qəza Tehranın qərbindəki Kerç hava limanına eniş zamanı baş verib. Təyyarə Qırğızstandan havaya qalxıb. Bişkekdən gələn təyyarədə 16 nəfər olub. Enişə hazırlaşan yük təyyarəsi fərdi evlərdən birinin düz həyətinə düşüb. Qəzadan sonra açıqlama verən İran ordusu təyyarənin onlara aid olduğunu bildirib. Məlumata görə artıq 15 nəfərin meydini çıxartmaq mümkün olub. Bir nəfər isə sağ qalıb. Hadisə yerində yanğın söndürənlər, xilas edicilərin işi davam edir. Artıq qəza yerindən ilk görüntülər də mətbuata yayılıb. Dar gövdəli 4 mühərrikli Boeing 707 təyyarəsindən 1957-ci ildən istifadə edilir. 4630-10650 km uçuş mənzilinə sahib Boeing 707 Qərb mülkü aviasiyasının ən çox istifadə etdiyi təyyarələrdən olub. Artıq bəzi şirkətlər, ölkələr hərbi və mülki yükdaşımalarda onlardan istifadə edir. Bakı Dövlət Universitetində kadr dəyişikliyi baş verib. Bulvar İdarəsinin rəis müavini kadrlar şöbəsinin müdiri təyin edilib. Bakı Dövlət Universitetində kadr dəyişkənliyi baş verib. Universitetin rektor əvəzi Firudin Qurbanovun əmri ilə kadrlar şöbəsinin müdür əvəzi Təraynə Əhədova vəzifəsindən azad edilib. Rektorun əmri ilə Nazim Məcidov Bakı Dövlət Universitetinin kadrlar şöbəsinin müdürü təyin edilib. Nazim Məcidov xəbəri təsdiqləyib. Yanvarın 11-də Bakı Dövlət Universitetinin əmri ilə kadrlar şöbəsinin müdürü təyin olmuşam deyə vurğulayıb. Qeyd edək ki, Nazim Məcidov bu təyinata qədər uzun illər Dəniz Kənarı Bulvar İdarəsinin rəis müavini vəzifəsində çalışıb. Azərbaycan Xarici İşlər Naziri Elman Məmmədyarov və Ermənistan Xarici İşlər Naziri Zöhrab Natsakanyan arasında görüş gözlənilir. Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistan Xarici İşlər Naziri Zöhrab Nataksyan görüşəcək. ATƏT-in Minsk qrupunun həmsədirlərinin vasitəçiliyi ilə görüşün bu il yanvarın 16-sında Parisdə keçirilməsi nəzərdə tutulub. Bu görüşdə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasperşik də iştirak edəcək. Görüş baş tutarsa, bu 2019-cu ildə Qarabağ münaqişəsinin tənzimlənməsi ilə bağlı danışıqlar prosesində tərəflərin ilk təması olacaq. Qarabağ münaqişəsi Ermənistanın Azərbaycana ərazi iddiaları ilə bağlı 1988-ci ildə başlayıb. 1994-cü ildə gerçəkləşən ateşkəs razılaşmasına kimi Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və ona bitişik 7 rayon işğal edilib. Münaqişənin həlli ATƏT-in Minsk qrupuna həvalə edilib. ABŞ, Fransa və Rusiya həmsədr dövlətlərdir. Ermənistanın yeni parlamenti özünün ilk iclasına start verib. İclası deputat Həsənov açıb. Ermənistanın yeni parlamenti özünün ilk iclasına start verib. İclası ənənəvi olaraq parlamentin ən yaşlı deputatı Kürd əsilli 74 yaşlı Knyaz Həsənov açıb. Parlamentin ilk iclasına Ermənistan prezidenti Armen Sarkisyan və bütün ermənilərin katolikosu II. Qarigin qatılıb. Qeyd edək ki, Ermənistanda növbədən kənar parlament seçkisi dekabrın 9-unda baş tutub. Seçkidə qələbəni Nikol Paşinyanın rəhbərliyi etdiyi Mənim Adımım bloku qazanıb. Ondan sonraki yerlərdə isə Çiçəklənən Ermənistan və İşıqlı Ermənistan partiyaları qərarlaşıb. Parlamentdə həmçinin 4 etnik azlıq Kürd, Yezidi Kürd, Rus və Aysonları təmsil edən deputatlar olacaq.
Yeri gəlmişkən, Nikol Paşinyan yenidən Ermənistanın baş naziri seçilib. Prezident Armen Sarkisyan artıq müvafiq sənədə qol çəkib. Onun namizədliyi mənim addımım bloku tərəfindən rəli sürülmüşdü. Yaxın 15 gün ərzində yeni hökumətin formalaşacağı gözlənilir. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.